Əgər insanlara qarşı diskriminasiya edirsinizsə, onlar sizin ölkənizin bir hissəsi olmaq istəməz. Axı siz niyə Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisində müstəqil olmaq istəyirsiniz? Dağlıq Qarabağ Azərbaycanın bir hissəsi kimi tanınır. Dağlıq Qarabağ Azərbaycanın bir hissəsi kimi tanınmır. Tanınıb, BMT qətnamələri var. Götürüb baxın, BMT qətnamələrində Dağlıq Qarabağ ayrı mövcudluq kimi təsvir olunub. Onlar yerli erməni qüvvələri kimi ifadələrdən istifadə edir. Harda yazılıb ayrı mövcudluq? Yox, yazılmayıb. Qətnamələr deyir ki, Ermənistan yerli ermənilərə təsir etsin. Demək ki, ayrıca bir varlıq mövcuddur.